Salam, hər vaxtınız xeyir olsun. Həkimsən verilişinə baxırsınız. Efirimiz hal-hazırda canlı yayımlanır və studiyaya məxsus nömrəni xatırladım. 012-497-46-25 əlaqə saxlamaq istəyənlər varsa buyurun. Nəzərinizə çatdırın, bugünkü Həkimsən verilişinin qonağı Iğdır Tibb Kollecinin məzunu Qılman Uzman Hoca Topbaşıdır. Bəli. Xoş gördük sizi Qılman doktor, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun Nanə xanım, sizi salamlayıram. Və məndə bir xasiyyət var ki, mən heç bir yerə əli boş gedmirəm. Bugün sizin də yanınıza əli dolu gəlmişəm. Təşəkkür edirəm, minnətdarım. Çox sağ olun. Mən sizə çoxlu salam gətmişəm. Bir də ki, Iğdırdan sizə muşmula gətmişəm. Muşmula. Muşmula. Meyvə. Təşəkkür edirəm. Payınız artıq olsun. Çox sağ olun. Amma mənim adım İlhamədir. Nanə deyil. İlhamədir? Bəli. Bu İlhamə bu Nanəlini aparan qızdır? Yox, onun adı Nanədir. Ona görə verilişin adı Nanəlidir. Buy. Mən İlhaməyəm. Həkimsən verilişin aparıcısıyam. Bu burada deyibləri deyir, qulaq gündə bir dəfə söz eşitməsə kar olar, gör. İlhamə deməyim. Buyurun Qılman doktor, biraz özünüz haqqında tamaşaçılara məlumat verin zəhmət olmasa. İlhamə xanım, qəriblikdə yaşayan qardaşımın canına and olsun ki, mən bu dəqiqə reklama ehtiyacım yoxdur. Mənim xəstələrim itə tök deyib dəqiqə. Doktor, canlı efirdə itinə tök nədir? Loru dildə elə demirlər. Həkim madamsız, siz tibbi terminlərlə danışın. İndi belə deyim. İndi çoxlu sayda xəstələrim var. Bəli. Yəni sözümün zənn nədir? Mən heç kimə dərman yazmıram ki, birdən pul olmaz da almağa. Məsələn, birin başı ağrıyanda deyirəm get şalla möhkəm sıx, keçdi götür. Birin nəyədəsə yoga verəndə deyirəm get tum altında. Gündüz nətər? Birin boğazı şişəndə deyirəm ki, soyuq su içmə. Amma mən belə adamam. Bu nə həkimdir tapmısınız, efirə çağırmısınız? Başqa həkim yox idi. Buyurun, davam edin. Efir vaxtı bitmədən yekunlaşdıraq söhbət. Sözümün canı var. Bu müğənni var, faytonçu. Elə mən də o söhbəti ora gətirmək istəyirdim, Qılman doktor. Müasir protokollara uyğun olaraq eşitdiyimizə görə çox gözəl laparoskopik cərrahi əməliyyatlar icra eləyirsiniz və çox uğurla da nəticələnir. Və son zamanlarda xolisistektomiya əməliyyatı icra etmişsiniz. Bilmək olarmı necə yekunlaşdı, necə nəticələndi əməliyyat? Aydan? Xolisistektomiya əməliyyatı icra etdi. Xolisistektomiya. Xolisistektomiya. Nə bilim, belə də yaxşı deyil. Hə. İstəyir, böyüyürlər yavaş yavaş. Üzr istəyirəm, telefon xəttində bir tamaşaçı var. İcazənizlə qəbul edin. Bəli, danışın. Alo. Alo. Bəli, salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir. Həkiminizi salamlayıram. Mənim sualım Uzman Qılman hocadır. Deməli, mən səhər yuxudan duranda məndə baş ağrılar olur. Bunu nə etmək olar? Nə? Olar, mən cavablandırım. Əlbəttə, sizə gəlsin. Siz, müəllim, çalışın, səhərlər durmayın. Elə günortadan sonra durun ki, o baş ağrıları hiss eləməyəsiniz. Çox sağ olun. Bəli. Bununla müalicə olur, hə, doktor? Bəli, səhər duranda ağrı işləmək, günorta dursun da. Aydındır. Biraz öncəki söhbətə qayıtmaq istəyərdim. Öd əməliyyatı icra etmişsiniz. Nazim faytonçu Pişiyarı müəllimin öd kisəsində daşla dolu idi. Mən metestirama dedim ki, apar onu daşın boşal öd kisəsindən. Apardı, boşaltdı, gətdim, tikdim təzdən yerinə. Nəyə? Öd kisəsində, torbası. Elə baxırsınız ki, İlhamə xanım, bu tosturanın meşoğu dolanda nə qayırırlar? Apar boşaldırlar, gətir qoyurlar da yerinə. Bu da o kimi şeydir. O necə olur, Qılman doktor? Belə də çövürdüm, boşaltdım, qoydum yerinə. Müasir protokollarda onu deyil, hə? Bəli. Daşı, tozu çırpırsan, gətirib yenidən yerinə. Bəli, bəli. Vəziyyəti yaxşıdırmı? Belə çoxdandır xəbərim yoxdur, amma dəf kimidir məncə, nə ilə gəlir? Yəni, elə əməliyyat olarmı, olmazmı bilmirəm, amma siz icra etmişsinizsə, demək ki, olur. Aldığınız təhsilə uyğun olaraq bəli. Çox gözəl yüksək bəli. Uzmansız hər halda. Bəli, uzman, birinci uzman mənəm Bakıda. Məndən sonra çoxaldı. Sizə müraciət eləyəndə Nazim müəllimin şikayətləri nədən ibarət idi? Yəni, orada patologiya nədən ibarət idi? Canlı orqanizmdir, bioloji faktordur, bilirik ki, orada müxtəlif dəyişikliklər ola bilər. Yəni, mexanizm nədən ibarət idi? Yəni, öd kisəsində problem niyə yarandı? O daş niyə toplandı? Çöküntü mü var idi? Daş sonradan əmələ gəldi? Yoxsa əvvəldən elə nəsə polipləri var idi? Yəni, nə idi səbəb? O çırpanda oradan nə çıxdı? Polip çıxdı, daş çıxdı, nə çıxdı? Polip deyəndə ki, bu... Mən səhv gəlmişəm deyəsən, bu nə elə suala verir, həkim sənə verir, deyil? Həkim sənə öd kisəsində polip... Uzunluq sual olar, mən onun əvvəli yadımdan çıxdı sualın. Mən gedim yavaş-yavaş. Yəni hansı patologiya ilə sizə? Patologiya mən bilmirəm, valla patologiya o patolog ustalarına da. Mən patologiya, mən darıxdım. Sağ olun, mən gedim patologiya.